Fasilitasiya ilə davam edirik. Fasilitasiya prosesi nədir? Ümumiyyətlə, fəal interaktiv təlim zamanı müəllimin təlimdəki bələdçilik rolu ki, var idi biz demişdik. Müəllimin işi yönətmək rolu. Bunun əsas müəyyən edən funksiyası fasilitasiya funksiyasıdır. Yəni, bu deməkdir ki, müəllim burada bələdçilik rolu nə zaman yerinə yetirir? Qrup işi zamanı. Qrup işi baş verir. Həmin qrup işində müəllim təşkilatçıdır, bələdçidir, yol göstərəndir. Şagirdlər isə təhqiqatçıdır. Yəni, burada iki əsas funksiya var. Şagirdlər təhqiqatçıdır, təhqiqat aparanlardır. Müəllim isə bələdçidir, yol göstərəndir. Yəni, iki əsas şeyə diqqət edəcək. İndi söhbət fasilitasiyadan gedirsə, fasilitasiyada əsas 5 dənə xüsusiyyət var ki, bu 5 dənə xüsusiyyəti biz analiz eləməli və belə deyək ki, testlərə bu 5 dənə xüsusiyyət əsasən düşür. Birincisi, bu proses hansı prosesdir? İkinci, onun əsas xüsusiyyəti hansıdır? Üçüncü, onun funksiyası, yəni mövqeyi hansıdır? Dördüncü, onun məqsədi nədir? Beşinci də burada müəllimin rolu nədir? Deməli, birinci ilə başlayırıq. Fasilitasiya prosesi nə deməkdir? Fasilitasiya prosesi dedik ki, o deməkdir ki, qrupda köməkçi suallardan istifadə edərək, köməkçi sualdan istifadə edərək diskussiyanın təşkili və səmərəli yönəldilməsi prosesi. Yəni, bu prosesin əsas xüsusiyyəti nədir? Qrupda köməkçi sualların düzgün tətbiq edilməsi yolu ilə diskussiyanın təşkil edilməsi, yəni müzakirənin, danışığın, diyaloğun, əməkdaşlığın təşkil edilməsi və onun səmərli yönəldilməsi. Aydın məsələdə səmərli yönəldilmə olmalıdır. Nəyə görə olmalıdır? Müəllim təlim məqsədini heç vaxt yadından çıxarmır. Bütün işdə əsas məqsədimiz nədir? Dərsin təlim nəticəsində çatmaq, bunu reallaşdırmaq. Yəni, standartı reallaşmaq. Standartı reallaşdırdıqda biz şəxsiyyəti formalaşdıracaq. Ona görə də bizim burada əsas rolumuz fasilitator kimi diskussiyanı təşkil edir və onun lazım olan yerə, yəni məqsədə doğru yönəltməkdir. Gəldi ikinciyə. Fasilitasiyanın əsas xüsusiyyəti nədən ibarətdir? Əsas xüsusiyyət ondan ibarətdir ki, müəllim məlumatı müəllim deyil, qrup çatdırsın. Çatdırır. Yəni, məlumatı müəllim deyil, qrup çatdırır. Qrupun əsas xüsusiyyəti üzə çıxır. Müəllimin avtoritar funksiyası azalır, demokratik funksiyası artır. Və məlumatı uşaqlar öyrənirlər, özləri tədqiq edirlər, araşdırırlar, hesablayırlar, toplayırlar, tapırlar. Ondan sonra həmin nəticədə uşaqlar özləri gəlirlər. Və beləliklə də müəllim funksiyasının bir hissəsini qrupa yönəldir, yəni şagirdlərə yönəldir. Bəzən burada yazılar şagirdlər çatdırır, fərqi yoxdur. Müəllim əsas odur ki, məlumat müəllim tərəfindən çatdırılmasın, onun uşaqları özləri axtarıb tapsınlar. Bir var müəllim çatdırdığı məlumatı deyirlər, hazır məlumat, bu ənənəvi təlimdədir. Bir də var uşaqların təhqiqat yolu ilə əldə etdikləri məlumat, bu onların öz məlumatlardır, özlərinin tapdıqlardır, bu onların yadında daha yaxşı qalır. Gəldi üçüncü funksiyaya, üçüncü fasilitasiyada müəllimin funksiyası, mövqeyi nədən ibarətdir? Müəllimin funksiyası idraki inkişaf etdirməkdir. Yəni, düşüncəni inkişaf etdirmək, fikri təhrik etmək, yenə də lazımi yerə yönəltmək. Lazımi, biz belə ümumiyyətlə yazırıq. Məcraya yönəltmək. İndi düşüncəni inkişaf etdirmək, fikri təhrik etmək. Mən çox vaxt deyirəm, F-dən gedirik, F-F-dən yada saxlayırıq. Funksiya fikrin təhrik edilməsi, düşüncəni inkişaf etdirmək. Yəni, bu cür də yada saxlaya bilərsiniz. Düzdür, belə tapbaca kimi yadda saxlamağa mən tərəfdarı deyiləm, amma yenə də yaddan çıxamaq. Funksiya fikrinin təhrik edilməsi, funksiya düşüncəni inkişaf etdirmək. Yəni, bu da əsas xüsusiyyətlərdən biridir. Daha doğrusu, orada müəllim mövqeyi bundan ibarət üçün uşaqların düşünməsini, onların təfəkkürünün inkişafı üçün şərait yaratmaq və ondan sonra gəlir məqsədi. Məqsəd ondan ibarətdir ki, bəli, şagirdin təfəkkürünü, hansı təfəkkürünü? Məntiqi və yaradıcı təfəkkürünü inkişaf etdirmək və şagirdin potensial imkanını üzə çıxarmaq.
Ümumiyyətlə, şagird yönlülüyün əsas xüsusiyyəti və ya şəxsiyyət yönlülüyü də deyə bilərik. Şagird yönlülüyü ikisinin ortaq cəhəti nədən ibarətdir? Tədrisin ortasında şagird dayanır. Tədris şagird yönlülüdür. Əsas işimiz şagirdin potensial imkanını üzə çıxarmaqdır. Şagird bacarığını üzə çıxara bilsin. Ona görə bizim ən əsas məqsədimiz ondandır. Bütün bu işləri ona görə görürük ki, şagirdin bacarığı üzə çıxsın. Bu da nə deməkdir? Onun potensialı üzə çıxanda şəxsiyyət kimi yetişəcək. Yenə də təlim məqsədini yadımızdan çıxarmırıq. Bütün dərsimizin işi bircə dənə şeydir ki, təlim məqsədinə nail olaq, standartı reallaşdıraq, uşaq şəxsiyyət kimi yetişsin. Bütün kurikulumun qısa özəti bundan ibarətdir ki, biz təlimdə necə təşkil edirsə eləyək, əsas xüsusiyyət ondan ibarətdir ki, şagirdi şəxsiyyət kimi yetişdirə bilər. Yəni, buna görə, buna xidmət edirik. O potensial imkanı da üzə çıxarmalıyıq. Sonunda rahatdır. Müəllimin orada rolu nədir? Müəllimin rolu bələdçi roludur ki, müəllim orada bələdçilik edir, yol göstərənlik edir və beləliklə də lazım olan istiqamətə yönəldir. Fasilitasiyanın 4 qaydası vardır. Fasilitasiyanın 4 qaydasından əvvəlcə ikisi haqqında, sonra da ikisi haqqında danışacağım. Deməli, fikrin təhrik edilməsi qaydası, psixoloji dəstəkləmə qaydası, məlumatla təmin etmə qaydası, bir də təşkilatı dəstəkləmə qaydası. 4 dənə qaydası var. Biz indi ilk olaraq fikrin təhrik edilmə qaydası, bir də psixoloji dəstəkləmə qaydası haqqında danışacağıq, sonra da məlumatla təmin etmə və təşkilatı dəstəkləmə qaydaları haqqında danışacağıq. Birinci, fikri təhrik etmək. Yadınıza gəlsə, fasilitasiyada dedikdə, funksiya fikrinin təhrik edilməsidir. Funksiya fikrinin təhrik edilməsi onun lazımı məcraya yönəldilməsidir. İndi bunu necə biz təşkil edə bilərik ki, fikrimizi uşağa yerdək, lakin elə olsun ki, bizim fikrimiz həm onu çaşdırmasın, həm biz öz fikrimizin doğru olduğunu 100% doğru deyilə bizim fikrimiz bunun üstündə də qalmayaq. Yəni, fikri təhrik edilməsində odur ki, düzgün fikri tapıb, proses zamanı düzgün fikri tapıb, həmin fikrə yönəlmək düzdür. Bizim fikrimiz çox vaxt düzgündür. Yəni, müəllim fikri çox vaxt düzgündür. Amma bəzi hallar ola bilər ki, dediyim kimi, bəzi hallarda uşaq elə bir məlumat gətirib ki, o məlumatı nəzərə almamaq olmaz. Məlumat yenidir. Bəlkə müəllim üçün belə yenidir. Bəlkə də uşaqların beyni elə bir ideya gəlir ki, uşaqlar çoxdur, müəllim təşdir. Elə bir yaradıcı uşaq var ki, onun beyninə gəlmiş fikir müəllim fikrinə daha üstündür. Ona görə də fikrin təhrik edilməsi əsasən bu yöndə olmalıdır ki, məqsədə çatmaq üçün uşaqların fikrini istiqamətləndirmək. İndi gəlirik, birinci baxırıq necə? Birinci xüsusiyyət ondan ibarətdir ki, motivasiya zamanı mövzunun adını şagirdlər tərəfindən tapılmasını təşkil etmək. Yəni, bu cür təhrik edirik. Uşaqlara elə yönəldirik ki, yönəldici sualları verir ki, uşaqlar motivasiya zamanı mövzunun adını tapırlar. Bu fikrin təhrik edilməsidir. Biz onlara suallar veririk, yönəldici suallar, bəzən yaxın olmayan suallardan başlayırıq, getdikcə yaxınlaşdıran suallardan istifadə edirik və beləliklə də uşaqlar mövzunun adını tapırlar. Buna deyilə fikrin təhrik edilməsidir. İkinci, təfəkkür tapşırıqları, yəni təfəkkürün inkişafına yönəldən tapşırıqlarla biz fikri təhrik edirik. Yəni onları düşünməyə məcbur edirik, təfəkkür tapşırıqları bu deməkdir, şagird düşünməyə məcbur olur və beləliklə də onun fikri lazımi istiqamətə yönəldir. Üçüncü, açıq suallardan istifadə etmək. Bu, ümumiyyətlə, şəxsiyyət yönlü kurikulumun ən vacib ünsürlərindən biridir ki, qapalı suallardan istifadə etmək olmaz. Kim, nə, hara, harada bu suallardan istifadə etmir. Əsasən istifadə etdiyimiz suallar nəyə görə, necə, nə üçün, hansı səbəbdən baş verir, hansılardır, yəni xüsusiyyətləri nələrdir, yəni belə suallar olar. Yəni bu suallar geniş suallardır, açıq suallardır, yəni üfüq açıq şartda şagird düşünmək üçün yəni geniş burada məqam tapır. Dördüncü, fikirləri öyrən. Uşaqların fikirlərini öyrənmək lazımdır. Öz fikrimizi uşaqlara zorla qəbul etdirmək olmaz. Zor olmaz. Yəni, fikirləri, uşaqların fikirlərini öyrənmək lazımdır. Bəlkə də uşaqların fikirləri yenə də dediyim kimi bizim fikirlərdən daha dəyərlidir. Düzdür, bizim öyrəndiklərimiz, eşitdiklərimiz, bildiklərimiz var. Bizdə illər boyu formalaşmış təməl biliklər var. Amma ola bilər ki, o biliklərdə artıq dəyişikliklər olub, bizim ondan xəbərimiz yoxdur. Ona görə də uşaqların fikirlərini diqqətlə öyrənmək lazımdır. Onlara zor etmək olmaz. Yəni, onların fikirlərini öyrənib həmin istiqamətə də yönəltmək mümkündür. Fikri təhrik etmək olar. Beşinci, konkret misal çəkmək. Bir var konkretlikdən uzaq olan misallar çəkmək, yəni və ya belə deyək də, məqsədə xidmət etməyən misallar çəkmək. Bir də var ki, konkret, dəqiq, məqsədə yönəlmiş misallar çəkərək daha düzgün şagirdi istiqamətləndirmək. Bu yaxşıdır. Bir var konkret olmayan misal çəkirik. Baxır ki, uşaq heç bu misal burada çox da aid olmadı.
Yəni başqa bir yönə aid oldu. Aydın məsələdir ki, bu misalın yeri yoxdur və belə misallar çəkməmək lazımdır. 6-cı yönəldici suallar çox gözəl. Yəni fikri təhrik edən suallarda yönəldici sualları dərsin bütün mərhələlərində yönəldici suallar ola bilər. Məsələn, təhqiqat mərhələsində yönəldici suallardan istifadə etmək olar. Amma elə suallardan yox ki, sualın cavabını tapsın. Elə suallardan istifadə etmək lazımdır ki, o şəhərdə istiqamətləndirsin. Yenə də açıq yönəldici suallardan söhbət gedir. Həmçinin motivasiyada da yönəldici suallardan biz istifadə edirik. Uşaqları, yəni mövzunun adını da apara yönəldirik. 7-ci, şagirdlərin əvəzində fikir söyləm. Əlbəttə, şagirdlərin əvəzində fikir söyləyəndən sonra elə fasilitasiya tamamilə itdi, çıxdı, getdi. Bəs müəllimin bələdçi rolu ondan ibarətdir ki, şagirdi özü axtaracaq. Biz onların əvəzində fikir deyəndən sonra hazır məhsul olacaq. Yenə də ənənəvi təlimə qayıtmış olacaq. Ona görə də bütün şagirdlərə fikir deməyə imkan yaratmaq lazımdır. Şagirdlərin fikirlərini nəzərə almaq lazımdır. Və onların fikirlərini də deməli, diqqəti alıb qeyd etmək lazımdır. Şagird əvəzində münasibət bildirmək yenə də olmaz. Yəni, şagirdlər bir-birinin fikrinə münasibət bildirsin və belə şeylə də fikir ümumi təhrik olunsun. Yoxsa biz şagirdin əvəzində münasibət bildirən olsa, hər deyilən fikri özümüz atar, özümüz ortalığa münasibət bildirir. Bəzən olur, açıq dərslər olur. Mən açıq dərslərdə işləyəndə bir də görürəm ki, belə olur ki, elə hansı sual olur, müəllim dərs dolu olsun deyə, dolu görsənsin deyə, elə özü o sualın cavabını deyir, özü o suala fikir bildirir. Elə fikir bildirir, münasibət bildirir, belə işlədə uşaqlar orada passiv vəziyyətə gələr. Bu da qəti olmaz ki, sonraki 9-cu ilə bizim anlaşmış passiv dinləmə olmaz. Şagirdləri diqqətlə dinləmək lazımdır. Təkcə bizim dinləməyimizdən özə söhbət gəlmir. Bizim dinləməyimiz psixoloji dəstəkləməyə gətirib çıxarır. Şagirdlərin bir-birinin dinləməsinə şərait yaratmaq, bu isə deməli, fikrin təhrik edilməsinə gətirib çıxarır. Hamı uşağı dinləsin, hamı deyir, yoldaşımızı dinləyək, ona diqqətlə qulaq asaq, görək nə deyilir. Bunu deyilsə, bu fikrin təhrik edilməsi qaydasıdır. Yəni, burada söhbət şagirdin bir-birini dinləməsindən gedir. Şagird bir-birini dinləməlidir. Onun üçün cavabları dəqiqləşdirin. Bu da aydın məsələdir ki, uşaqların cavablarını dəqiqləşdirdik və bunları cavablar şərh edirik özümüz və bütün uşaqların problem gəlmirsa onun həllinə yönəldirik. Bu da eyni zamanda fikrin təhrik edilməsidir. Yəni, uşaqların cavabları dəqiqləşdirilir. Problem varsa uşaqlar hamısı onun həllinə istiqamətləndirilir və beləliklə də uşağın nə dediyi müəyyən qədər müəllim tərəfindən şərh edilir. Xüsusən də yeni anlayışlar şərhsiz verilə bilməz. Yəni, şəxsi kömlə qorxma demək deyil ki, uşaq gedib hər şeyi özü tapacaq. Müəllim nüanslar var ki, onu müəllim özü izah etməlidir. Bu, fikrin təhrik edilməsi qaydaları bir də baxırıq. Nə idi? Bir, motivasiyada mövzunun adının tapılması. Buna yönəldik. İki, təfəkkürün inkişafına yönəldirik. Məntiqi, tənqidi, yaradıcı təfəkkür inkişafına yönəldirik. Bunun üçün tapşırıqlar hazırlayırıq. 3. Qapalı suallardansa açıq suallar veririk. Nəyə görə, necə, nə üçün, hansı səbəbdən, hansılardır, hansı xüsusiyyətlər var. 4. Fikirləri öyrənirik, zor etmirik. Özümüzün də belə möhkəmlənmiş fikirlər 100% düzdür, bu cür yanaşmaq qətiyyən yanlışdır. 5. Konkret misallar çəkirik, yəni real olan şeylərdən danışırıq, məqsədə xidmət edirik. Konkret olmayan şeylərdən qaçınırıq. 6-cı, yönəldici suallar hökmən lazımdır, elə adından baxırıq, fikir təhrik etmək üçün yönəltmək lazımdır. 7. Şagird əvəzinə fikir demək olmaz. 8. Şagird əvəzinə münasibət bildirmək olmaz. Nə şagirdin əvəzinə fikir demək olmaz, nə şagirdin əvəzinə münasibət bildirmək olmaz. Qoy onlar özləri fikirlərini də desinlər və bir-birinə də münasibət bildirsinlər. 9. Passiv dinləmək olmaz. Mütləq şagirdlər bir-birini aktiv dinləmək. Bunun üçün şagirdlərin hamısını danışana yönəldirik biz. Bu da fikrin təhrik edilməsi qaydasıdır. 10. Uşağın cavabını dəqiqləşdiririk. Problem yaranan zaman bütün şagirdlər həmin problemin həllinə yönəldirik. Bu da fikrin təhrik edilməsi qaydasına aiddir. Bunlar suallara düşsə, ümid edirəm ki, yəni rahatlıqla seçə biləcəksiniz. Keçdik psixoloji dəstəkləmə qaydalarına. Psixoloji dəstəkləmə fasilitasiya qaydaları içərisində ən rahatıdır. Çünki psixologiyadan söhbət edir, siz bunu cavablara baxan kimi biləcəksiniz ki, nə deməkdir. Çünki psixoloji dəstəkləmə həmişə şərtdə müsbət yanaşmadan söhbət edir. Elə birinci də bununla başlayırıq ki, pozitiv münasibət bildirir. Yəni, müsbət, şagirdlərin işlərinə müsbət münasibət bildirir, qiymətləndirir. Qiymətləndirmə deyəndə 5 vermir, ya, amma dəyərləndirməkdən söhbət gedir. Və pozitiv münasibət birinci psixoloji dəstəkləmədir. İkinci, fəal dinləmək.
dedik ki, pasiv dinləmək olmaz, şagird bir-birini dinləməlidir. Burada isə deyirik, psixoloji dəstək verdiyimizə görə biz şagirdə diqqətlə qulaq asırıq. Yəni, onların bütün dediklərinə əhəmiyyət verdiyimizi göstərdik uşaqlara. Bu zaman onlar özlərin elə hiss edirlər, dəyərli hiss edirlər. Bu, onlarda deməli, belə özgüvən yaradır. Ona görə də fəal dinləmə lazımdır. Üç qaydalara riayət etmək lazımdır. Qrup qaydası qoymuşuq, özümüz riayət eləmirik. Biz özümüz riayət eləməyəndən sonra şagird ilə necə riayət eləyəcək? Biz özümüz şəxsi nümunə. Şagird bizə baxır ki, müəllim öz qaydalarına riayət edir. Necə? Qayda qoyub həmin qaydalara riayət edir və beləliklə də biz də həmin qaydalara riayət etməliyik ki, bu da onun şəxsiyyətini formalaşdıracaq. Dördüncü, uşaqlara adla müraciət edirik və göz təması qoyuruq. Bu nə? Uşağın adı ilə çağırmaq, müəllim məni çağırdı. Bax, mən önəmliyəm. Şagird özünü önəmli hiss edir ki, bunu çağırmışıb. Və göz təması da çox vacib lazımdır ki, uşaqlar belə bir şeydə diqqət edirlər ki, şagird müəllim mənə tərəf heç baxmır. Yəni, bu olmaz. Yəni, müəllim mənə diqqət edir. Müəllim daimi fikri məndədir. Bu, daha üstün olan bir şeydir. Deməli, göz təması vacibdir bütün uşaqlarla. Beşinci, konstruktivlik. Bu, çox vacib olan nüanslardan biri də budur. Yadınıza gəlirsə, biz bir şey demişdik ki, metak kompetensiyaların içərisində, böyük idrak bacarının içərisində biri vardır ki, hisslərin konstruktiv idarə edilməsi. Mən orada dedim, konstruktivlik nədir? Güzəşdə getmək. Yəni, güzəşd şəraiti yaratmaq, qarşıdurma yaratmamaq. Əgər biz bunu güzəşd şəraiti yaratmaq, bir-birinə güzəşdə getmək, yəni kompromisə getmək şəraiti yaratmasa, uşaqlar bir-birinə girəcək. Yəni, bu da olmaz. Bu fasilitatorun birinci əsas vacib xüsusiyyətlərinə ibarətdir ki, qarşıdurma yaratmamalıdır. Altıncı, səmimi yanaşmaq. Aydın məsələdə psixoloji dəstəyin ən vacib xüsusiyyətlərindən biri odur ki, şagirdə həqiqətən səmimliyinizi göstərsin. Onda olar səmimiyyəti onsuz da hiss edir. Səmimiyyət belə bir şeydir ki, insan duyğu üzrəyi ilə hiss edir. Baxan kimi bilirsən ki, bu adam səmimidir ya deyil. Uşaq sizin hisslərinizdən o dəqiqə bilir ki, siz səmimisiniz, yoxsa yalan varsınız və ya burada nəsə işin içində bir riya var. Səmimiyyət vacib lazımdır. Yedinci, bütün şagirdlərə diqqət etmək lazımdır. Yalnız fəal şagirdlərə deyil, pasiv şagirdlər də ola bilər, utancaq uşaqlar ola bilər. Bütün şagirdləri cəlb etmək lazımdır. Elə biz onları şəxsiyyət kimi yetişdirməkdə məqsədimiz ondadır ki, elə o utancaq olan uşaqlar inkişaf etsin də, onsuz fəallar inkişaf eləyəcək, belədir. Biz bir qədər rol oynasaq da, ən çox olanın özü onsuz da fəaldır belə. O pasiv uşaqları üzə çıxarmaq lazımdır, yəni onları inkişaf etdirmək lazımdır. 8-ci, məzəmmətə, lağ etməyə, bir-birini qiymət verməyə, yol verməmək. Uşaqlar bir-birini məzəmmət eləməməlidir, lağ etməməlidir, bir-birinə qiymət verməməlidir. Buna şərait yatma olmaz. Müasir Azərbaycan gəncinin ən mənfi xüsusiyyəti bir nömrəli, mən bunu deyirəm, bir təlimçi kimi, bir pedagog kimi, bir müəllim kimi bunu deyirəm ki, uşaqların bir-birinə lağ etməyi bizim, belə deyək, necə deyilir, evimizi yıxır. Yəni, hamı bir-birinə lağ edir. Nəinki uşaqları, evdə də hamı bir-birinə lağ edir, küçədə hamı bir-birinə lağ edir. Bundan qəti qaçınmaq lazımdır. Bunu biz müəllim olaraq yığışdırmalıyıq bütün. Bunu çalışıb şahidən beyninə yeritmək lazımdır ki, qətiyyən olmaz, qəti, ən pis xüsusiyyəti yazığa bir dəfə, iki dəfə lağ edirlər. Artıq deyir, heç fikir deməyim ki, mənim canım qurtarsın bunların əlindən. Ona görə qətiyyən olmaz, bu səkincəyə çox diqqət eləmək lazımdır. Bütün təhsil sistemimizdə mənfi xüsusiyyət yaradan ən böyük nüanslardan biri budur. Yəni, uşaqların bir lağ etməsidir. Olmaz. Sonuncu, doqquzuncu, lazımsız olaraq qrupu qiymətləndirmək. Yeri gəldi-gəlmədi qrupa qiymət vermək olmaz. Bu, meyyarlarla olmalıdır ki, müəyyən meyyarlarla qrup qiymətləndirilir. Amma elə nə oldu, bu siz çox gözəl, görürəm siz əlasınız, belə filan, o biri qruplar ruhdan düşəcəkdir. Olmaz. Yəni, lazım olanda, əlimizdə onsuz da qeydiyyət fərq var, orada qeydirəm. Sadəcə qrupa cüzü bildirir ki, bax, siz fəal deyilsiniz, biraz çalışmalarınız. Ancaq qrup üzvəni eşidəcəyi qədərində onlara kömək eləmək lazımdır. Bu da psixologiya ilə əlaqədədir. Görürsünüz, hamısı necə də aydın olan bir şeylərdir ki, psixoloji dəstəkləmə verilmək. Yenə də başdan alırıq. Psixoloji dəstəkləmənin 9 əsas qaydası haqqında danışırıq. 1. Müsbət münasibət bildirmək. Psixoloji dəstəkləyirik. 2. Onları diqqətlə, fəal olaraq dinləmək. 3. Özümüz qaydalara riayət edirik. Onlar da edəcəklər, nümunə götürəcəklər bizi. Yəni, müəllim həmişə nümunədir. 4. Adla müraciət edirik, göz təması qururuq, uşaq özünü önəmli sayır. 5. Konstruktivlik, yəni kompromisə getmək, güzəşdə getmək, qarşıdurma yaratmamaq lazımdır. 6. Səmimi olun, bu ən vacib nüanslardan biridir müəllim üçün. 7.
zəif, qüvvətli şagird demeyin. Hamısı da eyni diqqəti yetirir. Qoy onlar hamısı şəxsiyyət kimi yetişsinlər. Onların biliyindən çox şəxsiyyət olmaq lazımdır. Bunu mən sizə deyirəm, bunu yaddan çıxarım. Əsas bilik yox, şəxsiyyət olmaqdır. Bilik isə qazanıla biləcək bir şeydir hər zaman. Beyin nə qədər ki açıqdır, ağrıdır, biliyi qazana biləcək. 8. Lağ etməyə yol verməmək. Bunu dediyim kimi yaddan çıxarmayın. Məktəbdə müəllim işliyini inşallah bunu mütləq tətbiq edin. 9. Lazımsız olaraq qiymət verməyin ki, qiymətin vacib olduğunu onlar özləri anlasınlar. Bu, psixoloji dəstəkləmə növbəti qaydalara baxaq. Növbəti qaydalarımız məlumatla təmin etmə qaydası və təşkilati dəstəkləmə qaydasıdır. Deməli, məlumatla təmin etmənin 7 dənə əsas xüsusiyyəti haqqında danışacağıq. Adından məlumdur ki, məlumatla təmin etmə. Harada ki, məlumat, mənbə, material sözü gördünüz, bunlar məlumatla təmin etmədir. Fikir verin, baxın, material, mənbə burada yazılır, material. Yəni, ən çox düşən şeylər haqqında deyirəm ki, bunu yaddan çıxan məlumat, məsələn, bu sözlərə anlayışlar, yəni hamısı nədir? Məlumatla bağlı olan ünsürlərdir, bunlara diqqət edin. Gəldik birinci nədir? Birinci biliklər və mənbələr. Biz dərsi təşkil etməmişdən qabaq, məlumatla təmin etməni fikirləşməliyik. Bizdə lazım olan bilik varmı? Bizdə lazım olan mənbə varmı? Lazım olan materialları toplamışıqmı? Bu, məlumatla təmin etmədir. Əlimizdə hər şey olmalıdır ki, biz fəal interaktiv təlimi, yəni həyata keçirə bilək. İkinci, şagird şüurunda dərsin şəklini formalaşdırmaq, dəqiq şəklini. Şagird anlamalıdır ki, bu dərs nə üçün oldu? Bu dərsin nə idi mənası? Yəni, materialı nədən ibarətdir? Bu dərs nədən ibarətdir? Mən nə əldə etdim? Əldə etdiyi o tuta biləcəyi indi məcazi mənada işlədirəm. Yəni, beynində yetişdirə biləcəyi, şəxsiyyət olma yolunda topladığı şey var. Bax, o da məlumatdan gedir, yəni materialdan söhbət gedir. Üçüncü, müxtəlif sənəd, material, təcrübə və müşahidələrdən istifadə etməkdir. Biz təkcə dərslikdə olan materialdan istifadə etsək, heç nə. Yəni, dərslikdə nə qədər məlumat ola bilər ki, tam görən əhatə eləyirmi, şəxsiyyəti tam yetişdirəcəkmi? Xeyr, burada başqa materiallardan, başqa sənədlərdən, sxem qrafik cədvəllərdən, öz müşahidələrimizdən, həyatda yaşadığımız hadisələrdən, təcrübələrdən uşaqlara danışır, nümunə veririk. Onlar real olan şeyə daha yaxşı inanırlar, praktiki olan şeyə daha yaxşı inanırlar ki, bu həqiqətən də var, yəni belə bir şeylər var. Bu da materialın içində gedir, yəni məlumatla təmin etmə qaydanın içində gedir. Yəni bizim beynimizdə olan məlumat da şagird üçün bir mənbədir. Deməli, gəldik sonra dördüncü, materialı qavramaq üçün görmə, eşitmə, hiss üzvlərindən, iyi bilmə, qoxu və s. bu üzvlərdən də istifadə etmək. Yəni, materialı qavramaq əldə etmək üçün hiss üzvlərindən istifadə edə biləcəyi yolları seçmək. Belə tətbiq eləmək ki, materialı mənimsən ki, uşaqlar bunları hiss üzvləri vasitəsində qəbul edə bilsinlər. Yəni, materiya duyğu üzvlərinə sizə təsir edən bir şeydir də. Materiya odur ki, bax, toxunur, duyğu üzvlərinizə təsir edir. Toxunaraq öyrənmə ən vacib şeydir. Bugün üçün sistem təhsili Azərbaycanda ən vacib təhsillərdən biridir də. Science, texnoloji, engineer, matematik. Yəni, toxunaraq öyrənmək, mühəndislik ən vacib olan xüsusiyyəti burada önə çıxır. Elm, riyaziyyat, mühəndislik, yəni burada çox vacib olan xüsusiyyətdir ki, uşaqlar bir şeyə toxundular mı, onların hiss üzvlərinə əlavə olaraq, material olaraq yüklənir və bəşərdə daha yaxşı qavrayırlar. 5-ci sual və cavablar qısa, lakonik olmalıdır. Şagirdlərin bilik səviyyəsinə, yaş səviyyəsinə uyğun olmalıdır. Yəni, aydın məsələdir ki, biz suallara tez, qısa cavab verməliyik, həm də mənalı cavablar verməliyik ki, biraz dərsdə, vaxta da qənaət eləmək lazımdır. 45 dəqiqədə fəal interaktiv təlimi çatmaq hər müəllimin işi deyil və bu çox vacib araşdırma tələb eləyən bir xüsusiyyətdir. Ona görə də buna çox diqqət yetirmək lazımdır. 6-cı yeni anlayışları başa salın. Uşaqlar təhər yeni anlayışlar deyilib və ya suallar zamanı və ya uşaqların fikirləri zamanı çaşqınlıq yaranıb. Bu da materialın içərisindədir. Materialda qeyri-müəyyənlik var, onu biz mütləq həll etməliyik. Yeni sualları izah eləməliyik, problemləri həll etməliyik ki, uşaqlar irəliləyə bilsinlər. Bu da məlumatla təmin etmədir. Və 7-ci də aydın məsələ şagirdlərin nailiyyətləri haqqında məlumat vermək lazımdır ki, şagirdlər bilsinlər ki, bax, biz düz irəliləyirik, biz dəyərləndiririk, biz artıq bu materialı əldə etmişik, yəni bundan sonra nə etməliyik? Ona görə onun nailiyyətləri haqqında məlumat vermək lazımdır. Bu da elə məlumatla təmin etmək.
çalışmıyorsun. Məlumatın da biri bu olmalı. Aslında kalsa belə bir şey deyirəm sizə. Nəsə mən deyirdim, dərsin məqsədini elan edirik uşaqlar ki, bizim məqsədimiz nədir? Bu da məlumatla təmin etmədi. Qiymətlənmə meyarları nə olacaq? Bunu qeyd eləməyə əvvəlcədən demək. Bu da məlumatla təmin etmədi uşaqları. Məlumat verir ki, dərsimiz nədir? Yəni bunlar hamısı məlumatla təmin etmə qaydalarının içərisinə girir. Bir də başlamalıdır. Məlumatla təmin etmə hansı oldu? Bilik və mənbələr əvvəlcədən müəyyən olunur ki, biz dərsi keçə bilək. 2. Şahidin şüurunda dərsin dəqiq şəklini formalaşdırıb, bilsin ki, nə məlumat əldə edəcək. 3. Müxtəlif sənəd materialdan, təst dəstlikdən yox, öz təcrübə müşahidəmizdən də istifadə etmək. 4. Materialı qavramaq üçün hiss üzvlərinə təsir etmək üsullarını tətbiq etmək. 5. Sual cavablar qısa, lakonik, mənalı olmalıdır, konkret olmalıdır, uşaqların səviyyəsinə uyğun olmalıdır. Həmin sual cavablar da materialdır, məlumatla təmin etmədir. 6. Yeni anlayışları və problemləri izah etmək, bu da məlumatla təmin etməkdir, məlumat veririk. 7. Nailiyyət haqqında məlumat vermək elə məlumatla təmin etmədir ki, uşaqlar bilər ki, nəyə nail olmuş. Bu məlumatla təmin etmək, keçdik 4. Təşkilatı dəstəkləmə qaydaları. Təşkilatı dəstəkləmə gedir artıq bir proses, orada biz qrup işini təşkil edirik, bu cür dəstəkləmədir. Birinci xüsusiyyət nədir? Hər kəsin fikri vacibdir. Uşaqların hamısının fikri vacibdir. Təşkil edirik bunu. Necə təşkil edirik? Sual veririk. Siz nə fikirləşirsiniz? Kim bu fikirlə razıdır? Kim bu fikirlə razıdır? Sizin başqa irəli sürdüyünüz başqa bir fikriniz varmı? Buna uyğun olan başqa nə isə demək olarmı? Yəni belə-belə sözlərlə təşkilatı dəstəkləyirik ki, hər kəs öz fikrinin vacib olduğunu anlasın. 2. Şagirdlərdə plan qurmaq bacarır. Nəyi plan quracaqlar? Fəaliyyətlərin planını quracaqlar. Burada vaxtı nəzərə almaq. Bax, vaxt böyük ünsürdür ki, plan quran zaman vaxtı nəzərə almaq lazımdır. Fəaliyyətimiz necə planlaşdıracaq? Bu, təşkilatı dəstək qurmaqdır. Yəni, onlar da öz işini təşkil edə bilsinlər. Bunu uşaqlara öyrətmək lazımdır. Uşaqlar, 12 dəqiqəniz var. Siz təqiqatı 12 dəqiqə bitirməlisiniz. Bunun üçün nizamlayın. Məsələn, dedim, nümunə olaraq göstərdik. 2 dəqiqə qrup liderinin seçilməsini həll elədik. 5 dəqiqənin mənbələrinin araşdırılması, 5 dəqiqədə onu gətirib ortalıqda yığdıq bir yerə, yəni toparladıq, ardıcılığı müəyyən etdik. Yəni ona görə bu çox vacib nüanslardan biridir. 3-cü lövhədə qeydləri aparmaq, bu da təşkilatı dəstəkləmədir. Çünki niyə? Təşkil edirik. Sonrakı mərhələ bəlkə də ümumiləşdirmə olacaq, körpülərin salınması olacaq. Görürlər lövhədə olan şeylər, bir-birlə əlaqələndiririk. 4-cü, öz fikirlərini işarə ilə bildirsinlər. Başqa uşaqlar nəsə deyirlər, tutaq ki, nəsə danışırlar, məlumat mübadiləsi gedir və s. və ilaxda. Uşaqlar fikirlərini bildirlər. Məsələn, biz onlara dedik ki, pozitiv olanları, məsələn, bu işarəni göstərin, biz bilək ki, ya başınızı yerləyin ki, biz bilək ki, razısınız. İşarələşmə, işarə yolu ilə təşkil etməkdir. Yəni, bu zaman səsgüy salınmır da. Bir vaxt səsgüy düşər, yox, mənim, o səhv deyil. Bir vaxt işarə ilə göstərək, biz də baxırıq, gözümüzü gəzdiririk qrupla ki, bab, onların fikri nədir, bunların fikri nədir? Və sonda belə deyirik, baxın, uğur qrupu sizin fikrinizlə razı deyil. Yəni, nəyə görə razı deyil və bu fikrə əlavələri var, deyəsən. Belə eləcələ də təşkil edirik. Bu da təşkilat dəstəkləmədir. Kənar söhbət olmaz. Kənar söhbət uzaq yerlərə gedən, başqa söhbətlərə gedən, məqsəddən yayındıran söhbətlərə yol verməmək lazımdır. Diskussiyanı təşkil etmək lazımdır və onun lideri olmalıdır müəllim. Əsas lider sizsiz, yaddan çıxanın diskussiyanın lideri sizsiz və beləliklə də kənar söhbətlərə yol verməyək. Bir də başlamalar. Sonuncu fasilitasiya qaydası təşkilatı dəstəkləmə qaydasıdır. 1. Bütün uşaqların fikri vacibdir. Bunu təşkil etmək lazımdır suallarla. Təşkil edir ki, hamı öz fikrinin vacib olduğunu bilsin. 2. Şagirdlərə plan qurmaq, fəaliyyətin planını qurmaq, vaxtı idarə etmək və öz fəaliyyətini planlaşdırmaq bacarır. Bu da təşkilatı dəstəkləmək, elə təşkil etmək deməkdir. 3-cü lövhədə qeydlər aparmaq vacibdir. 4-cü, öz fikrini işarə ilə bildirsin, ya müsbət, ya mənfi, ya da ki, başını yerləsin, nə isə bir işarə ilə bildirsin və ya bəzən kartonlarda bir şey yazırıq ki, onlar göstərirlər, smiley-lərlə də ola bilər. 5-ci, kənar söhbətlər olmaq, diskussiyanın lideri biz özümüzdür. Kənar söhbətlər bizi təşkilatı dəstəkləmədən yayındıracaq, biz təşkil edirik ki, məqsədə çata bilək. Məqsəd yönlü söhbətlər yalnız olmalıdır. Bu da təşkilatı dəstəkləmədir. Bununla da fasilitasiya prosesini tamamladıq. Növbəti xüsusiyyətlərlə biz davam edəcəyik.